təki unudan nə olar? Həyatını unutmuş olar. Bu ritmdə təkdir. Yəni biri unutmayacaq. Biri vaxtında sahib gətirib vuracaq. Ritm budur, sənət budur, həyat budur. Biri çünki unudanda insan, biri unudanda, bir ümumiyyətcə Allaha məxsusdur. Biz ona görə Allahu Əkbərlə başladıq ki, təki unutmayaq. Riqadı qıdaq, riqadı qıdaq, sayır, üç, dör. Riqadı qıdaq, riqadı qıdaq. Yerə 12, sonra 12-ni böləcəm 2 yerə 6. İçində 6 8, 6 8 bizim ritmdir. Ana ritm. Raqadaq tak tikadaq tak raqadaq tak tikadaq tak.